Ayağını tarafa baxın, əziz dostlar. Hər kəs baxsın. Polis ay! Biz düşmən zat deyil. Biz Azərbaycanlıyıq. Mən də Azərbaycanlıyam. Niyə vurursan onda camalı? Niyə vurursunuz? Kimsən vurdu? Kim vurdu? Turan dostu vurdu. İndi biz sayı biz eləməriyik, o mədəniyyətsizliyi eləməriyik. Kimi vurdu? Səndən gələn 3 dənə oğlan yolu keçdiniz. Deyəsən şərəfim andı olsun mən keçmədim. Bir dənə dənə. 3 dənə dənə. Deyəsən şərəfim. Pasportunu göstər, ayız baxsın. Göstər, göstər. Amma çəkmir. Yox, mən göstərsəm. Bilmə, sən göstərmirsən. Göstər. Çək onu bana, çək onu bana. Hümbət olan Teymur əlini vurmur da. Göstər bir dənə. Georgia, Georgia, Georgia. Georgia. Göstər, at. 3 nəfərdən biri də polis. Polis. Kimi vurdu? Şikayətçi lazımdır. Kimi vurdu? Şikayətçi lazımdır. Bunlar xüsusi idi. Bunlar maşınla gəlmişdi çəkib. Azərbaycandan bir izləyənlər. Hal-hazırda mənim hökumətin qonşu dəstələri, hökumətin şəkildə deyil bir oyundu. Bunlar hücum etdilər. Azərbaycandan kənarda olmalarına baxmayaraq Azərbaycan. Həştəkdə Turan Sadiq dedi. Etiraz edənlərə qarşı hər kəsə hücum etdilər. Evet, anlayın.